Hər kəsə salam. Mən Avtobes ehtiyat hissələri mağazasının satış mütəxəssisi Eminov Elmir. Bu gün sizlərə Koma yağları haqqında məlumat verəcəm. Koma mühərrik yağları Britaniya brendidir və yalnızca Britaniyada istehsal olunur. Biz Avtobes ehtiyat hissələri mağazası olaraq artıq 10 ildən çoxdur ki, Koma mühərrik yağlarının satışını həyata keçiririk. Biz Koma brendinin yalnız mühərrik yağları deyil, eyni zamanda soyutma mayesi, yəni antifriz, transmissiya yağı və əyləc mayesi kimi digər mühüm avtomobil komponentləri üçün yüksək keyfiyyətli məhsulları təklif edir. İstərdim sizə Koma 530 X-Tech mühərrik yağı haqqında qısa bir məlumat verim. 530 X-Tech mühərrik yağı A5 və B5, CL və CF spesifikasiyalarına uyğun olaraq yüksək keyfiyyətli bir məhsuldur. Bu yağ həm benzin, həm də dizel mühərriklərində istifadə üçün mükəmməl uyğunluğa malikdir. CL və CF göstəriciləri yağın hər iki mühərrik tipində eyni dərəcədə effektiv işlədiyini və optimal qoruma təmin etdiyini göstərir. Bu yağ yüksək temperaturda və ağır iş şəraitində mühərrikin performansını qoruyur və eyni zamanda yanacağın performansını artıraraq mühərrikin ömrünü uzadır. Və həmçinin əlavə olaraq sizlər üçün 540 PD+ yağ haqqında da qısa bir məlumat verim. Koma 540 PD+ mühərrik yağı C3, CN və GF spesifikasiyalarına uyğun olaraq hazırlanmış yüksək keyfiyyətli bir məhsuldur. Burada C3 spesifikasiyası katalizatorla uyumlu olan və yeni DPF texnologiyasına malik müasir avtomobillər üçün nəzərdə tutulmuş yağı təmsil edir. Bu mühərriki yanacaq sərfiyyatını optimallaşdırır və emissiya sisteminə zərər vermədən yüksək performans təmin edir. C3 yağlarının xüsusiyyəti katalizator və DPF filtrinin uzun ömürlü olmasını təmin etmək, mühərrikin yüksək temperatur və təzyiq altında qorumaq, çöküntü və çirklərin azaltmaq və mühərrikin daha səmərəli işləməsinə kömək etməkdir. Əgər avtomobilinizdə DPF və katalizator varsa, C3 yağları ideal seçimdir. Çünki bu yağlar filtrlərin tutulmasının qarşısını alır və mühərriki daim olaraq qorumada saxlayır. Müştərilərdən aldığımız xoş geri dönüşlərə görə bizim də seçimimiz Komadır.